Rusiya və Ukraynanın bəzi media qurumları Ermənistanın baş naziri Nikol Paşinyanın Moldovaya son səfəri zamanı Ukraynanın erməni icmasının nümayəndələri ilə görüşdə Ukrayna ordusunun tərkibində döyüşəcək erməni legionu yaratmaqla bağlı ona təklif irəli sürüldüyünü yazıb. Axaras xəbər verir ki, bu barədə xıraparaq məlumat yayıb. Bildirilib ki, Rusiyanın Blacknote nəşrinin məlumatına görə silahlı təşkilat yaratmaq ideyasını iş adamı Marat Akopyan irəli sürüb. Onu Ukraynalı ekspertlər dəstəkləyib və onlar da həmin legionun yaradılması üçün lazımı dəstəyi verməyə hazır olduqlarını bildiriblər. Nəşrin yazdığına görə hər şey NATO-nun nəzarəti altında həyata keçiriləcək. Ukrayna mətbuatında dərc olunan yazılara görə Ukraynanın erməni icması erməni legionu yaratdığını bəyan edib. Erməni legionunun hətta öz bayrağı var. Ukraynanın Ermənistandakı ilk səfiri Aleksandr Bayko erməni legionunun təntənəli yaradılış mərasimində iştirak edib. Tədbirdə qardaşlıq xristiyan hərəkatının və hərbləşdirilmiş qrupun rəhbəri siyasətçi Dimitri Kochinski də iştirak edib. Bu addıma cavab olaraq Rusiya Federasiyasının Müdafiə Nazirliyinin tərkibində Arbat adlı silahlı təşkilatın Rusiyada yaradılması qərara alınıb. Qeyd edək ki, Rusiyanın işğal edilmiş Ukrayna ərazilərində könüllü erməni batalyonları yerləşdirildiyi barədə Amerika Birləşmiş Ştatlarının Müharibə Araşdırmaları İnstitutu məlumat yaymışdı. Belə çıxır ki, Ukraynada erməni legionu Ukrayna tərəfdə, Arbat isə Rusiya tərəfdə vuruşur.